Düşmənin od alovlu silahları ilə xarabalığa çevrilən və 32 il işğalda qalan Qarabağ torpaqları düşmən əsarətindən xilas edilib. Azad edilən ərazilərdə həyat yenidən canlanır. Bəli, artıq Xocalıda ilk baharına çərşənbələrlə hazırlaşır. İllər sonra Xocalıda tonqallar qalanır, adət-ənənələrimizə uyğun olaraq. Bugün isə Xocalıda yel çərşənbəsinin ocağı yandırılıb. Çərşənbə Xocalıda çalışan işçilər tərəfindən qeyd edilib. At belində gələn gənclər əllərindəki məşəllə tonqal alovlandırıb və ətrafında dövrə vurublar. Qeyd edək ki, bundan öncə su və od çərşənbələrinin də Xocalıda tonqal alovlandırılıb. Elvin Qudratov, Aydın Yavərzadə, bugün informasiya proqramı üçün.